Dizel mühərrikə benzin qatmaq nə deməkdir? Yenki yəni Azərbaycanda bunu eşitmisiniz. Çox adam dizelə benzin qatır, deyir ki, bəs bu yaman bunu təmizləyir, bəs güya ki maşında xüsusi effekt yaradır və mühərrikin qorunması üçün bir vasitə kimi təbliğ edirlər bu benzinin dizelə qatılmağını. Bəs bu nə deməkdir və bunun xəsadı varmı? Bunu ümumiyyətlə istifadə etmək olar mı? Bu videoda bu haqda danışacağam. Benzini dizelə qatmaq qətiyan olmaz qəti qadağandır. Dünyada belə bir praktika yoxdur. Bu çox böyük ehtimal. Deyəcəksiniz ki, bəs bu hardan çıxıb ortalara? Heç nə. Bizimkilər ödür belə şeydən ötürü. Hardansə, deyə, deyə, Vasiyan qaraşında rusun işlədiyi bir dörəmə düşüb çox böyük ehtimal və başlayıb demək ki, benzini qatın dizelə bu çox effektiv bir nəticə verəcək. Halbuki dünya praktikasında benzin dizeldən o qədər fərqlidir ki, onların bir-birindən qatılması ümumiyyətlə qadağandır. Nəyinki olar? Az ehtimalla yaxşı şeydir yox, ümumiylə qadağandır. Belə ki ilk olaraq benzinin viskozluğu dizel kimi deyil. Ona görə də bakdan tutmuş liniyalara qədər, nasosa qədər və eyni zamanda püskürtmə sisteminə qədər yanacaq sisteminin aşınması mədə gəlir. Əgər ora dizel yanna benzin daxil olursa və bu halda sistemdə müxtəlif qırıntılar əmələ gəlir və sistemi tutmağa başlayır. İkinci bir ehtimal isə detonasiyadır. Yəni yanacaqların yanmağı da fərqlidir. Ümumiyyətlə yanacaqların yanma sistemləri, strukturları da fərqlidir. Baxmayaraq ki, hər ikisi daxili yanma mühərrikidir, amma benzinlə işləyən maşın başqacəcə işləyir, dizellə işləyən maşın başqacür işləyir. Və bu halda əgər yanma kamerasına Benzin daxil olursa, o zaman mühərrikdə detonasiya baş verir. Bu detonasiya nəyə gətirib çıxarda bilər? Ola bilər ki, sizin porşeniniz əzildəlsin, klapan əzildəlsin, şatununuz əzildəlsin və ya qutdakı kalyenvalınız qırılsın. Yəni bir sözlə mühərrik əldən getdi. Bəs tutaq ki, benzin tökmüsüz zaman xəbəriniz yoxdur və ya qutdakı töküblər siz bunun ziyanını nəcür hiss edə bilərsiniz? Bir neçə variantda bunun ziyanını hiss etmək olur. Birincisi mühərrik əvvəlki gücündə işləyə bilmir. İkincisi, də əvvəlcə qeyd etdiyim kimi, yanacaq sistemində müxtəlif qırıntılar əmələ gəlir. E, Filtərdən müxtəlif qırıntılar çıxır. E, yanacaq çənindən və ya xoddakı farsunkanın müəyyən açla bilən hissələrindən və ya xodda nasosun özündən müəyyən dəmir qırıntıları çıxır, hansı ki, bu benzinlə tökləndən sonra əmələ gələn aşınma nəticəsində olur. 3-cü avtomobil getdiyi yerdə mühərrik aburutu aşağı düşür və bu zaman ıı, siz bilin ki, bu benzinin yaratdığı fəsaddlardan biridir. 4-cüsü check engine işarəsi yanır. Check engine işarəsi ona görə yanır ki, mühərrikdə yanma problemi baş verir və əvvəlcədən də qeyd etdiyim kimi bu mühərriklərin dağılmasına gətirib çıxarda bilər. 5-incisi bunu siz rahatlıqla hiss edə bilərsiniz. Sadəcə mühərrik dağılır və bir daha işə düşmür, sönür və bir daha işə düşmür. Bunu ən rahat istələməyə olur. Bəs nə etməyə olar? Tutaq ki, siz Benzini tökmürsüz və ya o da kimsə dostunuz məsləhət verib benzin tökmə və ya o da çaşıb zapravkada kimsə benzin töküb. Burada nə edə bilər? Burada istəyirsinizsə ki, avtomobili qoruyasınız, açın bunu, boşaldın və yenidən təzədən onun yerinə tam saf dizel tökün. Hətta bu o qədər bir pis bir şeydir ki, dizel maşına benzinin tökülməsi. Bəzi ölkələrdə bundan ötərə sığorta çağırırlar. Necə ki, qəza baş verir, onun kimi. Avtomobili çəkib qöllər qırağa, sığorta gəlir və ağlatdırır ki, bu avtomobilə benzin tökülüb. Yəni bu o qədər ciddi bir şeydir. Bir sözlə, benzin dizelə tökmək olmaz. Qəti qadağandır. Dünyada belə bir praktika yoxdur. Amma el adam var ki, yenə də deyir ki, yox, mən töktüm və çox xoşuma gəldi, çox effektivdir. Xüsusi belə özündən fantaziyalar uydurur. Əgər belə bir zövqünüz varsa, əgər belə bir şey zövq almaq istəyirsinizsə və yenə dediyim, dedikdə deyirsizsə, onda tökün və nəticəsində görün. Mal sizin, can sizin. Sağ olun.